Ötən gün Pirallah yolunda Mercedes markalı 90 XU 979 dövlət nömrə nişanlı avtomobil qazaya uğrayaraq aşıb. Aşan maşın qısa zamanda alışmağa başlayıb və sürücü içərisində qalıb. Ərazidə xidmət aparan dövlət yol polis əməkdaşları dərhal hadisə yerinə yaxınlaşıb. Mövcud vəziyyətdə zaman itirmədən həyatlarını təhlükəyə atan dövlət yol polis əməkdaşları sürücünü yanan maşından xilas ediblər. Zəruri təhlükəsizlik tədbirləri görülməklə yanan avtomobil söndürülüb. Faktla bağlı araşdırmalar aparılır.